Salam, hər vaxtınız xeyir olsun inşallah dəyərli YouTube izləyicilərimiz. Bugün sizə Sabunçu rayonu Savalan qəsəbəsində orta məktəbin çox yaxın məsafəliyində 139 nömrəli marşrut xəttindən də cəmi 50 metr məsafədə 2 sot yarım torpaq sahəsinin içərisində yerdən də 9 daş hündürlükdə tikilmiş həm evin, həm torpağın kubçası olan paket kubçalı belə bir gözəl həyət evimizi təqdim etmək istəyirəm. Evimizin həyətinin yarı hissəsi tamit daşından döşənilib. Əlavə boş torpaq sahəsi də saxlanılıb. Sağ tərəfindən də evin arxasına keçmək mümkündür. 4 otaq 125 kvadrat evin ümumi sahəsidir. Gördüyünüz kimi sol tərəfdə yenə bir evimiz var. Həmin evində videosunu çəkib paylaşıb edəcəm sizin üçün. İki yanaşı həyət evidir. Evin hər tərəfi yaşayış yeridir. Kanalizasiya sistemi mərkəzi sistemə qoşulub. Evin tikintisi zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. 6 beton üstü kəmər 4 bir yanında qoşadaşla tikilib. Çardağa girişi qapısının üzərindəndir. Və evimizin qiyməti 77 min manata satışa çıxır. Real alıcıya da qiymətli indirim ev sahibi tərəfindən olunacaq. Bu evimizin dəhliz hissəsidir. Dəhlizə daxil olduqda sağda gəlir evin mətbəxi. Evin dörd tərəfi də qoşadaşdır. Yenicə təmirdən çıxıb evdə yaşayış olmuyor. Kombi sistemi çəkilib evdə, aboyları vurulub, polunun lakı da çəkilib. Savalanın tam mərkəzidir. Bu da qonaq otağımızdır. Düz darvazanın ağzına qədər də asfalt yol gəlir. Evin hər bir otağının geniş pəncərəsi var. Ev həm çox gözəl, işıqlı və havalı evdir. Bu da növbəti bir böyük yataq otağı. Orta məktəbə piyada getmək mümkündür. Evin yaxınlığında böyük marketlər də var. Çox gözəl qiymətli, sənədləri də tam qaydasındadır. Evin torpağın kubçası var. Kim alacaqsa Allah alana da, satana da xeyrini versin inşallah. Bu da evimizin sanitar qovşağı. Qiyməti bir daha qeyd edirəm. 77 min manat. Real alıcıya da qiymətli indirim ev sahibi tərəfindən olunacaq. Bu qədər dəyərli izləyicilərimiz, videomuz bitdi. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.